Qonşu qonşuya qənim kəsildi və qonşu deyir ki, gəlin, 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 əyləşin. Sən məni də öldürəcəksən, çünki ərini sən öldürmüsən. Qonşu qonşunu, bax, belə bir ittihamı var qonşunun qonşuya qarşı, əyləşin daha doğrusu. Baxın, Ceyran xanımın məsələsini elə bir vaxt itirmədən keçmək istəyirəm. Əhlimə məlim, bir hasar illərin qonşularını düşmən edərmi? Var idi mi sizin tərəflərdə belə bir şey ki, bir hasara görə qonşular qan düşməni olsun? Buyurun. Bir cürə düşünmür hamının başı, kimi kamil olur, kimisi naşı. Biz öyrənmişik da bayatılar nəfərmə məllim. Düşüncəsi dərin olan adam düşmənçiliyi eləyə bilməz. Eləyə bilməz. Bəli, bəli, düşmənçiliyi eləyə bilməz. Yəni, səbəb, yəni, boşluqdan yaranır, deyirsiniz. Bəli, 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 bəli. Mən misal, mənim həyətimdə üzüm var. Burada yoxsa orada? Yox, burada. Burada. Üzüm var. Deməli, bu zabordan keçib oysa. Aydındır. Aydındır. Qonşuya deyirəm ki, qardaş, o sənin payındır. Allah tərəfdən, ey. Eyni aqibət bizdə də var, vallahi billahi. Keçib qonşunun həyətinə, amal gilə, salamlayıram bundan da. Amma elə qonşu da var ki, nə deyim mən? Odur ki, rəhmətli Əli Səfəroğlu var idi şair, gözəl şair idi. Deyir ki, yaxşı qonşu yaxşı şeydir, ocağından od verəcək. Pisin Allah ön yıxsın, salamı da cod verəcək. Yaxşı qonşulara can qurban. Mən belə cavablandırdım bunu. Amma psixoloji tərəfdən bu necə ola bilər? Yəni, bir hasar gülər xanım. Bir, götürün Əhman məlim mikrofonu, danışacaq. Aha, bir hasar, yəni qonşuları məhkəməyə qədər aparıb çatdıra bilərmi? O cümlədən dediyim kimi, qonşu qonşuya deyir ki, sən məni öldürəcəksən. Necə ki, öz ərini öldürdün. Bax, Ceyran xanıma deyiblər o sözü. Təşəkkür edirəm. Mən bir şeyə fikir verdim. Bu, tək hasar söhbəti deyil, hasar söhbətinə qədər yığılıb qalan bəzi negativlər var ki, hasarda bu artıq ortaya çıxıb. Bizdə psixologiyada belə bir şey vardır, gərək situasiya yaransın ki, yəni bir şəxsiyyət müəyyən olunsun da, qohum məqraba içindədir, yaxın doğmalar arasında da bu ola bilir, o ki, qaldı hələ qonşu söhbətinə. Yəqin ki, biz söhbət əsnasında... Gedişatda biləcəyik. Və dediyim kimi, yeni ekspertlərimizdən biridir Fərman müəllim. Fərman müəllim danışana kimi artıq ölüm kağızı buradadır. Üzr istəyirəm, mən onu gətirəm. Çox sağ olun, əvvəl hamınızı salamlayıram. Məsələ ilə bağlı, mən öz fikrimi belə bildirəm, İmam müəllim. Buyurun. Mən hələ tələbə olarkən praktika keçirdim məhkəmədə. Yaşlı bir hakimin yanında. O elə qonşum bahisəsi ilə bağlı dedi, qəbul elə bu vətəndaşları. Mən birini qəbul elədim, danışdı. Bunun danışından elə çıxdı ki, qarşı tərəfi asmaq lazımdır artıq, qobud desək belə. Sonra dedi, fikrin nədir? Çıxdı vətəndaş. Dedim, bu çox şey danışa bilər, qarşı tərəfə biz dinləyək biz. Gəldi, dinlədi, sonra gördü ki, məsələ tam başqadır. Qarşı tərəf danışacaq. Bəli. Onda o hakimin sözləri dedi ki, sən çörəyini tapacaqsan, dedi. Çox düzgün qərar qəbul edin. İndi ona görə... Ona görə qarşı tərəfi gözləyirsiniz. Amma danışacaq. Rəsmiyyə xanım, qısa sizdən də bir fikir var idi, mikrofonu var idi. Yəni, nə baş verə bilər? Siz nə düşünürsünüz ki, bir dənə hasar, bir hasar daha doğrusu qonşuları bu vəziyyətə gətirib çatdırsın? Əvvəla, hər kəsi salamlayıram və mən bu... Dediyiniz bu, söylədiyiniz bu situasiyadan belə bir nəticə çıxardıram ki, bu qonşu nə qədər özünə belə güvənli bir şər atır ki bu xanıma ki, sən ərvi öldürmüsən, buna hüquq mühafizə orqanları var, necə öldürmüsən? Artıq ölüm kağızı. Bəli, insan öz yaşadığı, necə deyərlər, əcəli çatıb ölü və hansısa xəstəlikdən də ölüb. Bu insan artıq, buradan bu nəticə götürmək olur ki, ədavət salır da insan bu qonşu. Ölüm kağızıdır. İnşallah göstərəcəklər, ölüm kağızıdır, diqqətlə baxaq ki, həqiqətən də bu təsdiqini tapıb ki, yoldaş nədən ölüb? İndi Ceyran xanımı dinləyək. Ceyran xanım, nə zamandan başladı bu ədavət? Bayaqlarım Gülər xan da dedi, Aşıq Əhman da dedi. Buyurun. Salam verirəm bütün ekspertlərimizi, tamaşaçıları, Amil müəllimi, qonşu bizim... Möhkəm danışın. Bizim
bizim komşuluğa geleli cəmsi 4 ildir. Hanım dedi, ədavət yoxlar. Xeyir, heç bir ədavətimiz olmayıb. Oraya gələnə kimdir, biz onu tanımamışıq. Gəldi, orada torpaq vardı bizim komşuluqda. Aldı, dikdi. Zabor əvvəlcədən, yalan deyə bilmərəm, əvvəlcədən düz, hasar, əvvəlcədən çəkilməmişdi. Onu satan, əvvəlcədən yoldaşıma, ha, dedi, düzəldəcəm, düzəldəcəm. Bir də gördük, satdı. Satanda mən dedim, Elxan, indi kim alıbsa, ged ona deyə, əvvəlcə, zaboru çək, sonra ev dik. Elxan yoldaşı əri. Ölənlərimizə rəhmətlik. Dedi ki, qoy cəmat işini görsün, işinin qabağından dillənməyək, çəkiləcək də zaborda, durub orada, neynir bizə? Axır ki, dikdi, çağırdı, dedi ki, ay dəlalət, biz zaborumuzu düzəldək. Dedi, Elxan müəllim, mən evimi qutarım, sonra çırpı çəkib, çırpı ilə zaboru düzgün çəkəcəm. Mən də görürüm, düz çəkilməyik, siz də gördünüz ki, zabor necə zikzak gedir. Gələn qonşu dedi onu, təzə gələn. Bəli, təzə gələn qonşu. Sonra el oldu, yoldaşım üstünüza sağlıq, rəhmətə getdi. Nəsə, bir il var, heç nə mən onlara demədim. Bir ildən sonra yoldaşını çağırdım, Rəna xanımı, dedim, Rəna xanım, baxın divarlara. Allah, mənim evim çox zərər çəkir, mən də sizi utanıram deməyə. Qardaşıma deyək, yəni onun yoldaşına. Görür ki, mənim həyətimdə kişi yoxdur, bu zaboru, bu hasarı düzəldək, mənim evim zərər çəkir, dedi, deyəcəm. Aradan bir ay keçdi, iki ay keçdi, bir də gördüm, Rəna xanım, bəs nə oldu, deyir, dedi ki, imkanım olanda çəkəcəm. Axır dəfələrlə, heç olmasa 5 dəfə, 10 dəfə ya onu çağırdım, ya həyətə getdim. Rəna xanım, bəlkə həqiqətə imkan olmayıb. Olur da indi bir uzun hasardır. Ola bilərmi həqiqəti desin, imkanın olmayıb? Amil müəllim, ola bilər. Birinci gördüğünüz dəlalət elə imkansız insan deyil. Dəlalət bəydarı. Bəli, ikinci mən ona getdim, axırıncı dəfə ora gedəndə oruçluğa haradasa 3-4 gün qalmışdı. Dedim, ay Rəna xanım, mən orucu idim, indiyə kimi gələ bilmirdim, heç yerə də gedə bilmirəm, indi oruçluq da qutarır. Mən özüm zaboru elətdirim, sən yoldaşınla icazə al, zaboru mən öz xərcimlə çəkim. Mən gedib dövlətdən pul götürəcəm, çəkəcəm, kartımla da, yəni pensiya kartımla da çıxılacaq. Dedi, deyərəm, iki dəfə də belə getdi, axırıncı dəfə qapıya getdim. Dedim, gördüm həyətdə döz, yuxardadır. Getdim ki, yəni kişinin özünlə söhbət edeyim. Dedi, özü çəri keçdi, arvadı göndərdi. Arvad dedi, bizdən əvvəl çəkilən zaborda acıyıram, düzəltdiriydim, buydu. Dedim, ay Rəna xanım, axı biz gələndən söhbət eləmişik. Dəlalət müəllim deyib ki, mən çəkəcəm, çırpı çəkəcəm, bilmirəm, nə arayacam. Yəni, Ceyran xanım, konkretləşdirək, yəni hasar Ceyran xanımın evinə birləşikdi. Elə biz hazırlansın, həmin Dəlalət bəyin açıqlamasını aldıq dünən. Yəni, Dəlalət bəy də öz argumentlərini səsləndirəcək təbii ki. Ceyran xanımın istəyi tək odur ki, hətta məhkəmələrə gediblər. Oğlanları bir-birinlə artıq mübahisələr yaradırlar bir-birlərinlə. Hətta qarşı tərəf deyir ki, Ceyran xanımın oğlu hər gün məni təhdid edir. İndi aydın da onları... Hasardan bir-birimizdən diyalog edirdik də, yəni təsəvvür edin, bir hasarda dayanmışam, xanım oradan danışacaq, bəy oradan danışacaq. Gəlin sujetə baxaq görək, Dəlalət bəy hansı açıqlamaları verir, yəni konkret hasar üstündə mübahisə gedir. Məhkəmələr olub, bir-birlərini təhdid edirlər, xanım deyir, nə gecəm var, nə gündüzüm, qorxuram ki, bu saat üstümə hücuma gələcək. Yəni o vəziyyətdədir. Mən oğlumdan qorxuram, Amil müəllim. Çünki mənim oğlum çox səbirsiz uşaqdır. Heç başa düşəmirəm fikri nədir. Dişdiyi tikilisinə bax, axdın su, su deyir öz kırışasından özünə, su axır özünə gedir. Bir onu da çəkin onu oyçağını, kırışasının oyçasını. İndi başlayayım, əmması nədir, fikri nədir bilmirəm. Mən də hala özümə görürsəm, tikili ev olub bu. Görürsən, sökmüşəm. İndi Ceyran xanım istəyi odur ki, yəni deyir, mən o hissəni təmir eləmək istəyirəm də, sökülsün, təmir edim, yenə tikisin. Yəni təmir eləmək istəyir ki. Aranı təmir eləmək istəyir. O deyir, götür bunu, sök götür deyir. Asarı da baxın, gəlin görmüşsə yerindən çat deyir. Asarın gününə bax, ağaç qoy, divar qoy, asarı görmüşsə yerindən çat deyir. Asarı siz çəkmişsiniz, olar? Bəli, bizim asarımızda bu, yəni bu ev olub, yaşayış ev olub, 50-ci ildə tikilən. Bura yaşayış ev. Bəli, yaşayış yeridir, görünür, qafı yeridir. Bizi qalır. Bəli. İndi yenə məhkəmələrə girəcəksiniz. Sülhün tərəfdarı deyilsiniz, biz sülh olsun. Başına dönüm, bu adam məndən nə istəyir? Mən deyirəm, özümə çörək tapmıram yeməyə, deyir, uçur, bunu təzəm mənə asarı. Ceyran xanım, düz deyirsiniz, deyirlər.
Mənim imkanım yoxsa mən necə kürüm tikim bunu? Gedim kimdən borcu? Oğurluq eləyim. Mən özüm söküb tikərəm. Kim tikər? Tikirdi elə deyildi, dedi ki, məni məhkəmə verəndə elə bildik ki, onun xeyrinə olacaq, mən məhkəmədən qorxub tikəcəm buranı. Məhkəmə nə qoyurlar? Məhkəmə sülhü. Kimin haqlı haqsız olmağını bərpa eləmək üçün. Bəli. Onun üçün qoyulub məhkəmə. Yəni razı deyilsiniz ki, söksün, özü tiksin. Özü kimdir mən hasar tiksin? Necə ortada bəlkə keçmişdən qalan bir ədavət var? Heç bir ədavətim nədir, yox, mən bura təzə gəlmiş adamım. Heç bir ədavətim var, mənim nə kimi qalır ədavət, mənim nəyəmə lazım edir. Nəsə bir çıxış yolu təklif eləmişsiniz onlara? Təklif eləmişsiniz çıxış yolu? Çıxış yolu imkanım olanda özüm tikib, özüm görkəmini tikəcəm. O deyil, gördüyün yerdən bir keçin o yüzden onu da çəkin ki, 40'lıq divarı necə örüb bir qaza yaradım. Kəsib, dorğuyub, 40'lıq stokaları kəsib. Keçin onu da çəkin, o da mənlə çəkdiniz ki... Var, çəkmişik. Çəkmişsiniz mi? Onda nə şikayət eləyir o? Cinayətkar doğrunu deyir o, əyri. Oğru doğrunun bağrını yarı, doğrunu eğdir. Adınız nə oldu? Dəlalət. Dəlalət dayı deyir, yoldaşını öldürməkdə günahlandırmışsınız. Elə bir haqq hesab olur. Görürsən hər şeyə əl atır. Yoldaşım mənim nəyimə lazım? Kimi öldürür, kimi... Kim yani mən o sözü dedim ki, ay xanım, mən iki dəfə infarkt almış, güclü şəkərli adamam. Ayş eləyirəm, məni narahat eləyib. Özünüz ki, mənə ərsiz qoymayın da, yəni mən... Kaçtı adama, məsəbləşdirmə məni yox şeydən. Bir oğlanları arasında da az qala problemlər yaransın, öyle söhbət. Oğlu n***, xor oğlu, gecələri oğurluq gəlsənə, bu dövlət bazı baxsın o gecə neçədə gedir, neçədə qaydır gəlir evə. Oğlu burada durub, oğlu mənim oğlumun yaşlı olan bana zakon takıbı, zakon çıktı Azərbaycanda oğlu. Sizinlə danışır elə. Bəli, burada oturub köməli var, tam qazını gəlmişsən, qovağımı kəsir ki, sən anamla nə söhbət edəlimizdən məhkəmədə. Sən oğulsan, sən ana gəzir məhkəmədə. Düşünürmü ki, onu mən nədən ötəri gedib çıxıram buraları, xeyr ola. O sözü də deyib ki, bacıma ev kimişdim, Turağan Bülbülə. Bülbülədə də ev var, bacısına ver, bacı sənlə almış. Onu kimi məhkəmələrdə zorla eləyəcəm. Bəyən məhkəmə görmür ki, kim haqlıdır, kim haqlıdır. Qonşularına necədir münasibəti? Heç birinlə də salamı yoxdur. Elə böyründəkini görünə günə qoyub, o böyründəkini də günə qoyub, onu indi mən gəlmişəm, mənlə başlayayım. Baxın, baxın, mən açıq danışacağım, ekspertlər danışacaq, sonra siz. Mən biraz əvvəldən sizdən nömrə istəyirəm qonşulardan, heç kimin nömrəsi yoxdur sizdə. Yaxın tutun mikrofonu, yəni adam bir qonşunun nömrəsini bilməzmi? Mən bilmirəm, mən, yəni bildiyim, məsələn, kitaba yazmışam, biri yaddaşımda saxlaya bilmirəm. Mən bilsəydim, siz istəyirsiniz, gətirərdim yazımı. Danışacağıq, ittihamlara cavab verəcəksiniz. Eşitdiniz də qonşunu. İndi nə təəssüratlar yarandı ustadın, belə deyək, beynində, fikrində, zikrində? Hüquqşünas deyirəm. Bəli. Çox sağ olun ki, bir el sənətkarı kimi mənə də dəvət eləmişsiniz. Rəhmətlik babam deyərdi ki, Allah rəhmət eləsin. Ən yaxın qohumdan əzəldir qonşu. Yaxından yaxındır, yarmışam mən. Qohum 10 əldirsə, 100 əldir qonşu. Qonşu insana dayaqdır. Qonşu insana köməkdir. Mən qonşuları hamısın bab eləncək mehriban olmaq istəyirəm. Amma nə gördünüz indi? Bəli, bəli, bəli. Təsir elədi mi? Bəli. Çox təsir. Əlbəttə. Qonşu qonşunu... Evində olmayanda, bir qonşu başqa yerə gedəndə keçib onun işığını yandırır. Qonşu işığı söndürür. Doğrudan belə olur. Yaxşı ki, biz də görmüşük o cür hadisələri. Mən indi yaşım az olsa da, amma yaşım az olsa desən 27 yaşım var, amma mən də o cür hadisəni görmüşəm ki, gedirdik, zəng edirdik ki, falan kəs, bir kəs bizim işıqları yandırdı, axşam yadımızdan çıxıb yandırmamışıq. Ümumiyyətlə elə bir şey yoxdur. Bəli. Çox təəssüf. Kənd mühitindədir, qonşuya açarı verirlər ki, geçinən mənim toyuğuma, dən bir, nə bilim, belə-belə. Qonşu budur. Qonşu budur. Gülər xanım, indi qarşı tərəfi gördük. Və iki tərəf də buradadır da deyək. Yəni, izlədik. Çox təəssüf ki, qonşu bura gələcəkdir. Amma bir məsələni qeyd edim ki, həmin qonşu sülhün tərəfdarıdır yenə. Buyurun, nə gördünüz, nə izlədiniz, nə bildiniz? Belə baxdım ki, qarşılıqlı anlaşmadan söhbət gedə bilməz. İndi hər iki tərəf aqressivdir, öz emosiyalarına hakim kəsilə bilmirlər. Mən sadəcə bilmək istəyərdim, Ceyran xanım, nə istəyirsiniz? Yəni, hasarın sökülüb tikilməyim, yalnız budur mu problem? Yaxın, mikrofonu yaxın tutun, danışın. Nə dəyişəcək ki onda? Yəni, mən evimin arxasını sıvatdıra biləcəm. Evin arxası sıvaqsızdır. Soyuq olanda içəri isti olur, çöl soyuq.
çəkir, divar qararır. Onun üçün məhz hasar mı sökülməlidir yəni? Yəni, məsafə mümkün? Çox azdır, orası da var. Mən demirəm, nə mümkündür onu eləyək. Mən dəfələrlə deyirəm, xahiş eləmişəm ki, oradan zabor biraz arxaya çəkilməsə mümkündür. Öz tərəfin Namil müəllim gördü, onun zaboru hardadır. Onun zaborundan bir, elə bil 50 santim mənim zaborum qabaqdadır. Öz zaborundan geçsə, bəli. Evin arxasına keçmək mümkün. Ceyran xan, mən bir dənə fikrimi bildirmək istəyirəm. O həyat yoldaşınızla bağlı olan o ittiham, bəzən insanlar agresiv olanda insanın o zəif nöqtəsinə toxunmağı istəyirlər deyə. Elə ona görə deyir o mənə. Mən belə başa düşürəm, o onu, yəni sadəcə... Yəni bu məsələdə deyirsiniz də, yəni ki, agresiv olub. O məsələdə təbii ki, 4 ildir siz əgər bir-birinizi tanıyırsınızsa, mən əvvəl sandım ki, siz illərin qonşususunuz. Ona görə dedim ki, yığılıb, hansısa problemlər. Belə baxıram ki, o qədər də belə yaxınlıq verən bir insan deyilsiniz, yəni qonşu ilə tam bir doğmalıq olsun, düzdür mü? Elə bir münasibətiniz yoxdur. Mənim, yəni öz qonşularım var orada, əvvəlki qonşularım var. Bu təzə gəlir. Təzə gələndən də bilmirəm, ya mən günahkar olmuşam. Gülər xanım gözəl məsələni qeyd elədi ki, yəni baxanda hiss edilir ki, həqiqətən qonşularla... Yəni, sakit təbiətlisiniz, yəni o qədər də ünsiyyətçil deyilsiniz. Hə, bax, o var mənim. O var. Buyurun, mən söz verim indi Fərman bəyə bir hüquqi tərəfdən və üstəlik bir insani tərəfdən. Hüquqi tərəfinə toxunmaq istəyirəm. İnsani tərəfi hörmətli ustadımız müəllimə qeyd elədi. Görürsünüz, mən dediyim kimi qarşı tərəfə dinləmək lazımdır. Çox emosional adamdır, vətəndaş. Özü də ki, sözünə sərhəd qoymur. Amma o məsuliyyət də daşıya bilər. Birincisi, o dediyiniz kimi, görürsünüz, deyir, həyat yoldaşını sən öldürmüsən. O ağır cinayətdə ittiham edir. Digər vətəndaşı. Sonra oğlu haqqında. Bəli, onun cinayət məsuliyyəti daşıyır. Bu bir. İkinci bir tərəfdən təhqir, böhtan. Oğlu haqqında deyir, narkomandır, nə bilim nədir. Bunun özü də Cinayət Məclisinin 147-148-ci maddələrindən bu qarşı tərəf, Ceyran xanımgil, onu məhkəməyə verə bilir. Sən haradan bilirsən? Əlində... Sübut. Ha, sübut. Dəlil var. Boş-boş danışıb, belə-belə bir görürsünüz və o get-gedə uzanır. Bu qonşu münaqişələri çox təəssüflər olsun ki, ayıb olsun deyək də belə. Artmaqdadır həm də. Bəli, siz təsəvvür edin, adicə yol, deyirlər yol, Allahın yoludur da, ustad. Görürsünüz, hasar çəkilir, kəndlərə gedirik də, rayonda da görürsünüz. Həyətdə 25 soğut, bəzi 20 soğut torpağı var. Üzr istəyirəm ifadəmə görə, it günündədir. İstifadə eləyə bilmirlər, neyini bilir. Amma yola çəpəri elə basıb çıxardırlar ki, maşın zoruna keçir. Eyni qaydada bunun özündə maşın var. Sən bunu istifadə eləyirsən. Santı məktəbinə kimi? Kəskin... Demək istəyirəm ki, əgər torpaq qədri biliriz, biz Qarabağımızdan bərk yapışmalıyıq. Bu nədir? 1 metr, 2 metr. Qaldı ikinci tərəf, mən bilə bilmədim, məhkəməyə verilib bu... Məhkəmə olub, məhkəmə qərar nə çıxartdı? Amil müəllim, bu hadisələrdən sonra mən icra hakimiyyətinə, mənzil kommunala, 37-3. Polis bölməsinə ərzə yazdım ki, bəs bu qonşu zaborunu düzəltsin ki, zaboru görürsünüz, icazə vermir, mən düzəldim. Yəni, razısınız da bu gün düzətməyə. Xeyr, daha düzətmir. Daha düzətmir. Köhnədən onların o hasar evin bir divarı olub da, elə çıxdı, elə başa düşdü. Ora əvvəllər... Yaşayış yeri olub. Yox, yaşayış yeri. Divarın biri olub, baxdı. Yalan deyir, o başqa pusatça, heç orada onun qeydiyyatı da yox. Ceyran xanım, Ceyran xanım, məhkəmədə işinizə baxılıbsa, məhkəmə havadan qətnamə çıxartmır. Qaydalar var, tikinti qaydalar var. O tikinti qaydalarına, kənd yerində başqa, şəhər yerində başqa. O qaydalara görə hansı qonşu öz tərəfindən, digər qonşu öz tərəfindən, yarım metr nə qədər, indi normaları mən dəqiq deyə bilmərəm, yer verməlidir. İndi o deyir, onun dediyinə başa düşdük ki, o divar olub. Siz də deyirsiniz, bu divarı sök buradan. Bunun divarıdır da, o divarı o çəkib vaxtı ilə, ondan qabaq çəkən. Bu da deyir, imkanım yoxdur. Siz də onu
sıxırsınız, deyirsiniz ki, sən sök, mən burada iş görəcəm. Mən iş görmürəm. Yox, bir dəqiqə, siz onu tələb edirsiniz. Sıvamaq. Sıvamaq istəyirsiniz. Bir sıvağa görə o xeyli işdir axı. Nə qədər vəsait xərcləməlidir. Ona görə burada sizin o dəyişməniz, öz istəyirəm, aşıq dəyişməsi ki, belə deyir, uzanacaq bu. Burada qanunlu yolu budur, məhkəmə qərar çıxartmalıdır, baxmalıdır. O tikinti normalara uyğun baxıb onu qərar verməlidir, onun əsasında siz hərəkət eləməlisiniz. Yoxsa bu uzanacaq, siz dediniz, o dediniz. Ay Fərman müəllim, indi orada məsələm, qonşu 2 mərtəbə ev tikib. Normalara qaldıqda o 2 mərtəbənin 1 mərtəbəsi qədər məsafə olmalıdır evlərin arasında. 50% götürülür də. Məhkəmə onu müəyyən eləməlidir. Olsa bu evlər tikilib, aralarında 2 metr fərq var. Onunki 2 mərtəbədir, yoxsa 3 mərtəbə? 3. 3 mərtəbədir. Yox, arada... indi söhbət hasardan gedir. Yox, hasar hələ bir qırağıdır. Axı, normalar var ki, ev tikən adam 3 mərtəbə tikmir, onun 50% ilə digər evlərinə məsafə qoymalıdır. Bəli. Ki, yəni sabah yanğın oldu, bir şey oldu. Yağış. Amma bunların evləri yan-yanadır. Hələ bir evin də bir problemi var, yeri gəlsin. Normallardan danışdınız da ona görə dedim ki, orada normallar pozulub. Onsuz da pozulub. Amma söhbət indi, bax, siz gözəl qeyd elədiniz ki, o təhdidlərə görə, o açıqlamalara görə, bəlkə Ceyran xanım heç məhkəməyə vermir. Qarşı tərəf onun iddiasına üzrə hasarı düzəltsin. Düzəltsin, desin ki, heç məhkəməyə getməyək bir daha. Lap yaxşı olar. Mən də elə təklif edirəm. Çox gözəl olar ki, Ceyran xanım, vaxt verək, biz elə buradan qonşuya səslənirik. Bir ay müddətində, öz də mənə dedi. Dedi ki, bir ay ərzində vaxt verin. İmkan daxilində düzəldə bilərəm, amma bu dəqiqə eləyə bilmirəm. Çəkilişi gördü, bizimlə Mehriban sözünü düz danışdı. Yəni, ona görə bir ay məncə vaxt verməyə dəyər. Gözləyək, onsuz da... Amir müəllim, 2 ay da gözləyərəm mən. Axı, 4 il də o söz o deyir. Yox, mən inanıram ki, artıq bu məsələyə... Bizdəki məni bağışlayacaq. Təhqir böhtana yol verməm. Bir dəqiqə olar mı? Bir rəsmi xanımla danışsın sonra. Buyurun, rəsmi xanım. Məncə, Amin bəy, burada Ceyran xanım biraz kompromisə getməlidir. Nə üçün? Çünki 50 santimetr sizə nə verəcək Ceyran xanım? Bax, o insan deyir ki, mən şəkərəm, xəstəyəm də, hə? Sizin də həyat yoldaşınız yoxdur. Gəlin belə nöqtəyi nəzərdən yanaşaq ki, siz də tək xanımsız da, dul qalmış bir xanımsız. Baxın, 50 santimetr kim həyatdan özü ilə nə aparıb ki? 50 santimetr sizin bu əsəblərinizi, məhkəmələrdə sizin kimi Ağbirçək xanımın sürməyini nə əldə eləcəksiniz? Məncə, kompromisə getmək lazımdır, bu insana da başa düşmək lazımdır. Məncə, mənim fikrimcə, siz o insana vaxt verin. Bəlkə elə razılaşdınız elə, qonşusunuz, gör qonşusunuz siz. Bir ilin, iki ilin qonşusu deyirsiniz. Yəni, mən bu... Öz fikrimi belə çatırıq. Əslində, o məsafədə dayanıb o evi suvamaqda rus sözü var da, şükürtür eləmək olar. Sizdə problem suvamaq deyilmi, evi suvamaq? Bəcə, indi biri çıxıb deyəcək ki, mən gəlsinlər, alsınlar, versinlər, mən girib o arada oranı suvayıram. Amir, burada bilirsiniz nədir? Əsas burada yox, bilirsiniz burada əsas söhbət nədir? Yəni, söhbət bitəcək mi onunla? Yox, burada bu xanım deyir ki, hərənin öz istəyini burada da belə deyək. Xanımlığınıza, kübarlığınıza görə, əgər istəyiniz budursa, çox gözəl vurğuladır Rəsmiyyə xanımda, istəyiniz budursa, sakitliklə, yəni sağlam iqlimdə bunu yola vermək olar, amma əsas qarşı tərəfdə sakitləşsin, bir ortaq məxrəcə gəlmək olar. Hüquqi tərəfdən də yardım eləməyə hazırım, amma burada bir sülh yolu varsa, bir vaxt verək, olmasa yenidən biz məhkəməyə şəxsən biz müraciət edək, bax o görüntüləri də təqdim edərik, bax elə səslənirəm buradan. Hələ montajsız formalar da var. Yəni, təqdim edərik. Amma o adam bir ay, dedi, bir ay, ay yarım möhlət verirəm. Olmayanda mən sizi belə vəkil ayırıram sizə, o görüntüləri də suroy deyirik də. Olduğu kimi təqdim edirəm sizə. Yaxşı mı? Bir dəyək olan. Buyurun, buyurun. Hörmətli hüquqşünas, o məhkəmə qərarı verəndə, o yerə bir baxış keçirməlidir mi? O mümkündür mü? Olur mu, olmur mu? O heç nədən. Mən gedəndə... Namidər müəllim o qərarı oxuyanda, mən elə özünə də dedim, dedim Namidər müəllim, mən buraya gələndə istədim qayıdım, dedi niyə? Dedim çünki mən gedəndə o burada qaldı qarşı tərəf, mən gələndə indi onu burada görmədim. Deməli siz bir-birinizlə kişi söhbət edirsiniz, ona görə. Sizin qarşınızda o məni günahlandırdı ki, mən yoldaşımı öldürmüşəm. Amma onun əsası, subutu var məlinizdə? Məhkəmədə dedi, Namidər müəllim iclasa bizi çağıranda, məhkəmənin qarşısında mənə dedi ki, sən yoldaşını öldürürsən, indi də məni öldürəcəksən. İndi bir söz soruşum.
Bax bir söz soruşum. Ola bilərmi? Çox üzr istəyirəm. Bax Gülər xanım bilər ən çox bunu. Ki məsələn həmin yoldaşınız üzr istəyirəm abi. Elə məntiqlə məntiqsiz laf düşünürəm. Çıxsın desin ki Ceyran xanım yenə məni əsəbləşdirdi. Ceyran xanım yenə məni əsəbləşdirdi deyə o qonşunun beynində o sualı yarada bilərmi? Ola bilərmi belə bir şey? Xəstə idi mi yoldaşınız yoxsa? Olar mı cevap? Yox, xəstə idi mi? Bir onu... Xəstə idi. İndi Gülər xanım, ola bilər mi? Amil bəy, gəlin belə deyək də, elə o qarşı tərəfin özü də əsəbdir. Demək, onun da həyat yoldaşı onu o hala qoyub da, düzdürmü? Aha, yəni o aspektdən onda günah görə bilər, mən onu qınamıram. Ki, yolda, o görsün, özü vurğuladı ki, mən xəstəyəm, iki dəfə infarkt vurmuşum. Görünür, onun da nəsə bir narahat, həssas yeri var ona görə. Məncə o bunu sadəcə sizin o zəif yerinizə toxunmaq üçün bunu vurğulayır. 4 il ərzində. Çox ola bilər mi? Əsəbdən desin. Ailə qafalı mühüddür. Nə desən ola bilər. Əsəbdən nə desən ola bilər. Aydındır, yenə dediyimiz kimi, yenə də səslənirəm, biz hələlik vaxt verək. Yəni, bu açıqlamalar bizdə qalır onsuz da. Arxivdə qalır, oy dilim topuq vurdu. Amma davam eləyəcək, yəni sizə söz verəcəm. Yaxşı, buyurun, buyurun, nəsə demək istəyirsiniz, buyurun. Mən, yəni, bütün ekspertlərdən üzr istəyirəm. Mən ondan o zabor düzəlincə və mənim oğlumun oğru olduğunu ortaya çıxarınca, indi yoldaşımın əlində kağızı var, amma elə bir böhtanı necə qadına vurarlar ki, sən yoldaşımı öldürsən, nə məqsədini öldürmüşəm yoldaşımı və 42 ildir biz həmin ailədə, o həmin evdə yaşayırıq. Bütün qonşulardan kim olur olsun soruşsun, 42 ildə məni Allahımızdan da olsun. Bir dəfə yoldaşım zəhərmar deməyib, yəni bizim söz söhbətimiz olmayıb. Demirəm, mən günahsız olmuşam. Mənim də günahım olub, o sakitləşib. Onun günahı olanda mən sakitləşmişim. Bizim yoldaşımla aramızda 42 ildə söhbətimiz, davamız olmayıb. Ki, o deyə ki, məni əsəbləşdirdi Ceyrinizdə. Mənim yoldaşım çox sakit adam idi, əsəb adam deyildi. Əsəb ailədə mənim. Aydındır, yenə də deyirəm, arxiv bizdə qalır, istənilən dəstək olacaq. Şükürlər olsun ki, bura gələn hüquqşünaslar, vəkillər, vəkillər kollegiyasının üzvləri dərhal biz ötürürük, onlar bu işlərlə məşğul olur. Yəni, narahat olmasından söz verdi hər birimizə. Başda ustadımıza söz verdi ki, sülhün tərəfdarı olacaq, vaxt veririk. Deyilmi, Ceynan xanım? Vaxt vermirsiniz. Mikrofon ver, xəyələ. Yəni, bir ay vaxt verərsinizmi qonşuya? Vaxt deyəndə mən indi bu yerli məhkəmədən işi alıb verəcəm apellyasiya məhkəməsinə. O zabora görə. Çünki gəlib yerdə baxış keçirməmiş. Məndən bu... Nə üçün hasarın kubçasını istəyir? Hasarın kubçası olur. O zaman məhkəmə istəyirsinizsə, siz bizə müraciət eləmişsinizsə, mütləq sizə vəşil verək.